Hangisi boyu bırakmayan ben şunumda yani. Televizyonda ben televizyonda. Televizyonda geldim anladım. Soruşunda ne yaşayacağız abi? Bir tane televizyon, bir tane de görüntüler. Müsibet atam tri televizyona. Müsibet atam bayağı duvar televizyona. Turun sonuncu maçıdır ümumiyyətlə 2010-cu ilin sonuncu görüşüdür bu əziz tamaşaçılar. 19-cu turda qeydə alınan digər nəticələrlə sizləri tanış etmək istərdim. İdman Azərbaycan telekanalının efirində canlı yayımlanan başqa bir oyunda Muğan Azal maçında qapılara 4 gol vuruldu. Muğan bu dəfə də doğma meydanda yaxşı oynadığını sübut etdi. 3-1 hesabı ilə Azalı məğlubiyyətə uğratdı. Elşən Məmmədov dublet həmin oyunda. Əkrəm Hociç bir dəfə fərqləndi. Rəqib komanda niyyətində isə Vüsal Qarayev fərqlənmişdi. Baxmayaraq ki, Azal hesabı açmışdı həmin oyunda. Ancaq Muğan təşəbbüsü ələ aldı sonradan və 3 gol vurdu. Digər oyunlar. Qəbələ-Bakı maçında paytaxt təmsilçisi minimal hesablı qələbə qazandı. Jabanın 51-ci dəqiqədə vurduğu gol Bakını ümidləndirdi. İlk altlığa vəsiqə qazanma uğrunda. Rauf Əliyev sol cinahla irəliyir sürətlə. Rauf Əliyev cərimə meydançasına daxil olur. Rauf Əliyev zərbəsi və hesab açılır 1-0. Qarabağ hesabı açdı 1-0. Görüş olduqca maraqlı başladı, hörmətli tamaşaçılar. Və qollu başladı. Qalan dəqiqələr ərzində bizi daha da maraqlı oyun gözləyir. Bu heç şübhəsizdir. Xəzərlənkiran təbii ki, doğma meydanda məğlub olmaq istəməyəcək və bu geriliyi tez bir zamanda aradan qaldırmağa çalışacaq. Ancaq 4-cü dəqiqənin son saniyələrində Qarabağ hesabı açdı. Bir daha vurulan qolun təkrarına baxaq. Rauf Əliyev fərdi ustalığı sayəsində sol cinahla irəlilədi sürəti hesabına, cərimə meydançasına daxil oldu və sağ ayağı ilə qapının uzaq küncünü dəqiq nişan aldı. 1-0. Baxaq görə Xəzərlənkiranın buna cavabı nə ilə gələcək? Admir Teli, Ansi Agoli həm yerlisi ilə oynayır. Rövşən Əhmədov fitini səsləndirdi. Elnur Allahverdiyev qaydanı pozub və indi Elnurdan rəqibindən üzr istəməsini tələb etdi referi. Cərimə zərbəsini Ansi Agoli yerinə yetirəcək. Turun digər nəticələri haqqında sizlərə məlumat verirdim. Elə bu anda Qarabağ fərqləndi. Belə ilə Qəbələ maçı, Bakı maçında Bakı səfərdə minimal hesabla məğlub etdi Qəbələni. Və Qəbələnin 5-ci turdan bu tərəfə məğlubiyyətsiz oyun seriyası qırıldı. Çox uzun müddət idi ki, Qəbələ məğlub olmurdu. Məğlubiyyətin nə olduğunu bilmirdi və nəhayət Bakı səfərdə Qəbələni məğlub etdi. İndi Xəzərlənkiran hücumdadır, topu itirir və
Andrei Rubins. Rubins irəliyir. Sürətli futbolçudur Andrei Rubins. 3 futbolçunun ətəsindən çıxdı. Rauf Əliyev qapı qarşısındadır. Rauf ötürür topu. Raufun zərbəsi Kamran Ağayev yerindədir. Qapçı tələsir. Kapitan tələsir və topu dərhal irəli vurdu. Milli komandamızın bir nömrəsi. Maksim Medvedev ötürmədə səhvə yol verir. Xəzərlən Kənan hücumu da yarım çıx qalır. Ansi Agoli topladı. Yanında Andrei Rubins var idi, ancaq uzun ötürməyə üstünlük verdi. Rauf Əliyevə qarşı qayda pozuntusu yox idi. Hakim davam işarəsi verir. Topla Xəzərlən Kənan futbolçulardır. Ahid Əmir Quliyev, Elnur Allahverdiyev, Namiq Yusufovu keçə bilmədi. Ancaq bununla belə Xəzərlən Kənan hücumu davam etdirəcək. Sağ cinahdan out yerinə yetirir Elnur Allahverdiyev. Bu futbolçu da keçmiş komandasına qarşı mübarizə aparır. Məhz Qarabağdan Xəzərlən Kənana transfer olunub. Rahid Əmir Quliyev topladı. Ötürməsi Alim Qurbanov. Rahid. Elvin Begiri. Simurq Moik maçında bir-birlik bərabərlik qeyd alındı. Hesabı 75-ci dəqiqədə Samir Əliyev açmışdı. Təcrübəli futbolçu ancaq Zaqatala təmsilçisi bu üstünlüyü sona qədər qoruyub saxlaya bilmədi. 5 dəqiqə sonra Orxan Babayev yekun nəticəni müəyyənləşdirdi. Muik mövsüm ərzində 6-cı xalını qazandı. Bu dəqiqələrdə Inter Gəncə maçı keçirilir. Həmin oyunun nəticəsi haqqında da sizlərə məlumat verəcəm. Qayda pozuntusu yoxdur. Hakim davam işarəsi verir. Vüqar Nadirov toplaydı və indi hakim fitini səsləndirdi. Məhz Vüqara qarşı qayda pozuntusu qeyd aldı. 7-ci dəqiqənin son saniyələri. Qarabağ çox fəal başladı. Bu fəallıq da artıq tabloda da özünü göstərir. Sol cinahdan Rauf Əliyevin fərdi ustalığı sayəsində Ağdam təmsilçisi hesab açdı. Ansi Agoli. Yenə uzun ötürmə və yenə Rauf Əliyev istiqamətində. Ancaq Adrian Iordaçenin nəzarət altında top qapı xəttini tərk etdi. Kamran Ağayev top oyuna daxil edəcək. Rauf Əliyev yerdədir. Rövşən Əhmədov onun yanına gəlir. Təbii ki, yerli azarkeşlər bu qolu gözləmirdilər. Bu erkən qolu gözləmirdilər. Ancaq onlar ümidlərini itirmirlər və komandalarına yalnız və yalnız qələbə gözləyirlər. Çünki Neftçi hazırda turnir cədvəlinin birinci pilləsidir və yəqin ki, çoxlarınız bilir, Unibank Premier Ligasında artıq Neftçi və Xəzərlən Kənan amansız, əzəli və əbədi rəqiblərə çevriliblər. Çempionluq uğrunda mübarizədə də hazırda bu iki komanda liderdir. Çünki 3-cü pillədə qərarlaşan Azal 34 xal toplayıb və bu gündə məğlub oldu. Hazırda 2-ci pillədə qərarlaşan Xəzərlən Kənanın 6 xal geridədir Azal komandası. Ansi Agoli. Stilyan Stankunun presingi var idi. Rauf Əliyev, Rəşad Sadiqov. Sadiqov sol cinahla oynayır. Andrei Rubins, Rubins. Rauf Əliyev Rubins'i başa düşmədi. Kamran Ağayev. Xəzərlən Kənan bu oyuna qədər məhz bu arenada Lənkəran şəhər stadionunda 9 oyun keçirmişdi və hələ ki məğlubiyyəti yoxdur bu arenada bu mövsüm ərzində. 7 qələbə 2 keçə. Səfərdə isə keçirdiyi 9 oyundan 5-də qalib gəlib, 2-də keçəsidir və 2 dəfə məğlub olub. Rauf Əliyev Rəşad Sadiqovla oynayır. Rəşad Sadiqov topladı. Keçə bilmədi Rahid Əmir Quliyevi. Rahid. Alan Lalin. Lalindən gözəl hərəkətlər. Ancaq sağ cinaha ötürməsi dəqiq olmadı. Ansi Agolli. Agolli, Rəşad Sadiqov. Sadiqovdan Rauf Əliyev istiqamətli ötürmə. Elnur Allahverdiyev. Ancaq buna qədər yan xətt hakimi bayrağını qaldırmışdı. Oyundan kənar vəziyyət. Qapçı Kamran Ağayev tələsir. Xəzərlən Kənan tələsir. Bu geriliyi aradan qaldırmağa çalışır Elvin Begiri. Rahid Əmir Quliyev. Yaxşı ötürdü. Komanda yolaşı Konstantin Arbanasa. Stanku. Emeka Opara. Nigeriyalı hücumçu. Opara top itirir. Ancaq pressing sayəsində yenidən top ələ keçirməyə çalışdı. Vüqar Nadirov çox sürətli futbolçudur və sağ cinahla olduqca sürətli irəliyir. Geri oynadı Vüqar Nadirov. Rəşad Sadiqov. Yenə Rəşad Sadiqov ötürmədə səhvə yol verir və yenə
Rahit Emirguliyev onun karşısını kesti. Andrei Rubins, Namik Yusufov, Devran Ayhan, Aftandil Hacıyev. İnter Gəncə maçında elə ki qolsuz bərabərlik davam edir. Hörmətli tamaşaçılar, həmin oyunda hər hansı hesab dəyişikliyi baş verərsə dərhal sizin diqqətinizə çatdıracağıq. Devran Ayhan taban ötürməsi Vüqar Nadirova out-u yerinə yetirəcək. Vüqar Nadirov ayağa qalxır. Xeyr, cərmə zərbəsi təyin etdi Rövşən Əhmədov və sağ cinahdan cərmə zərbəsi ilə topu oyuna daxil edir Qarabağ komandası. Maksim Medvedev topun yanındadır. Bu isə bir qədər əvvəlki qayda pozuntusunu təkrar edir. Rejissorlarını sizlərə təqdim etdilər. Qapı qarşısında ötürmə, Rauf Əliyev topa toxuna bilmir. Elvin Begiri və Radamir Todorov topu uzaqlaşdırır. Alim Qurbanov, Rahid Əmirquliyev, Alan Lalin qayda pozuntusu bu dəfə əks tərəfə. Elvin Begiri, Armanas yenidən Begiri ilə oynayır. Adrian Iordache, Elnur Allahverdiyev sağ cinahla top gözləyirdi. Məhz ona ötürülür top. Elnur bir rəqibini aldadır. Mərkəzdə oynayır Rahid Əmirquliyev. Vüqar Nadirovun ona pressingi var idi. Rahid topu özündə saxlamağı bacardı. Radamir Todorov qapı qarşısında ötürmə. Qapıya doğru zərbə. Vəziyyətini boşa verdi 12-ci dəqiqədə. Honduraslı hücumçu Alan Lali. Bir daha baxa. Oyundan kənar vəziyyət yox idi və Alan Lali'nin əlverişli mövqeydə idi. Topu qapının yanından vurdu. En real gol vəziyyətini yarattı və bunu da boşa verdi Honduraslı hücumçu. Gözəl şans əldə etmişdi meydan sahibləri hesabı bərabərləşdirmək üçün. Alan Lalin indi meydandan kənarda yerə yıxılıb. Ansi Agoli də onu ayağına alınmağa çalışırdı. Həkimlər məhz Alan Lalinə meydandan kənarda yardım göstərirlər. Bir daha baxaq epizodun təkrarına. Top uğrunda mübarizə zamanı Ansiya golü ilə Lalin yerə yıxıldı. Admir Teli topu meydandan çıxarır. Alan Lalin də hər şey qaydasındadır və meydana daxil olur, görüşü davam etdirəcək. Elvin Begiri. Allahverdiyev. Qarabağ futbolçuları bu dəqiqələrdə pressing tətbiq edirlər. Təbii ki, hesab onları qane edir. Güclü Xəzərlənkiran səfərində 1-0 hesabı ilə öndədir Ağdam təmsilçisi. 4-cü dəqiqədə Rauf Əliyevin vurduğu gol sayəsində. Və qalan dəqiqələr ərzində təbii ki, müdafiə olaraq əç hücum taktikasına üstünlüyü verəcək Qurban Qurbanovun rəy yetirmələri. Maksim Medvedev ötürməsi. Vüqar Nadirov topu qəbul edə bilmədi. Arbanas, Emeko Para, Alim Qurbanov cərmə meydançasında da Alim. Rəqibini keçə bilmədi, Admir Telini keçə bilmədi və hakim Alim Qurbanovun dərhal ayağa qalxmasını tələb etdi. Qayda pozuntusunun olmadığı qənaətində idi Rövşən Əhmədov. Maksim Medvedev, Vüqar Nadirov. Çox fəal başlayıb oyuna Vüqar. Out. Yan xəttdən Qarabağ top oyuna daxil etdi. Radamir Todorov, Devran Ayhan, Begiri, Elnur Allahverdiyev akrobatik tullanışla topu uzaqlaşdırdı. Alan Lalin sinəsinə topu saxlayarkən rəqib futbolçu ona qarşı qaydanı pozdu və Rövşən Əhmədov qayda pozuntusu qeyd aldı. Elvin Begiri mərkəz müdafiəçisidir, ancaq cərmə zərbələrini də yaxşı yerinə yetirir və bir neçə dəfə cərmə zərbəsindən gözəl qol vurur. Stankunun qapı qarşısında ötürməsi, Alan Lalin, Emeko Para, Alim Qurbanovun zərbəsi. Lənkəran Şəhər Stadionunda
gençler ayağa kalkıyorlar ve bu golün sevincini yaşıyorlar. Bir daha izleyeceği aşırma zərbeyle təcrübəli futbolçu Alim Qurbanov hesabda tarazlıq bərpa etdi. Tarazlığı bərpa etdi. Bir daha vurulan golun təkrarına baxaq. Alim Qurbanov əla fürsət ələ keçirdi ve bu fürsəti boşa vermədi. Para akrobatik kullanışla baş üzerinden fərqlənmək istedi, zərbə vurmaq istedi, alınmadı top Alim Qurbanovun karşısında yere düştü ve Qurbanov bu şansı kaçırmadı. 1-1. Alim Qurbanov artık bu futbolçuda son vaxtlar İnanlı oyun ile dikkat merkezindedir. Ve bunun da mentiqi nesesidir ki, Mirce Rednik ona ilk 11'likte zaman zaman şans verir. Bu günde ilk 11'likte şans verdi Alim Qurbanova Mirce Rednik ve ümitleri doğruldur Alim Qurbanov bu ana kadar. 33 yaşı var Alim Qurbanov'un yarı müdafiyeçidir. Emek Opara kaydanı pozur. Yere yıxılmışdı. Rövşən Əhmədov futbolçunun yanına gəlib. Ancaq hər şey qaydasındadır. Rubins ayağa qalxıb görüşü davam etdirə biləcək. Cərimə zərbəsini isə Qarabağ komandası yerinə yetirəcək. Oyun çox gözəl və qollu başlayıb. Hər iki tərəf bu ana qədər bir dəfə fərqlənib. 4-cü dəqiqədə Rauf Əliyev fərdi ustalığı sayəsində sol cinahla sürətlə irəlilədi. Cərimə meydançasına daxil oldu və baxımlı gol vurdu. Ancaq bundan 11 dəqiqə sonra Xəzər Lənkiran da baxımlı qola imza attı. Alim Qurbanov aşırma zərbə ilə hesabda tarazlığı bərpa etdi. Namiq Yusifov. Vüqar Nadirov. Yerli azarkeşlər top Qarabağda olarkən onları fitə basırlar. Təbii ki, bununla Qarabağ komandasının hücumlarını mani olmağa çalışırlar. Biz bilirik ki, Respublikamızda bölgelerde en çok, belki de Respublika ərazisinde en çok azarkeşə malik komanda Xəzər Lənkirandır. Məhz ev oyunlarında da bu bir daha sübut olunur. En azı 10 minə qədər azarkeş Xəzər Lənkiranın ev oyunu izləmək üçün arenaya toplaşır. Bu qarşılaşmada da en azı 12-13 min azarkeş toplaşır Xəzər Lənkiran şəhər stadion, Lənkiran şəhər stadionuna və Xəzər Lənkiran Qarabağ maçını izləmək üçün. İor Tatçe'nin kapı karşısında ötürmesi. Qayda pozuntusu. Dirsek ile oyun var idi. Rövşan Əhmədov buna işaret etti ve Qarabağ cərimə zərbəsini yerine yetirəcək. Cərimə zərbəsini ise Fərhad Vəliyev yerine yetirəcək. Xəzər Lənkiranın başqa hücumu, sol cinahla oynayır Alan Lali. Stanko. Və görüşdə ilk sarı vərəqə Stilyan Stanko'ya göstərilir. Rumıniyalı futbolçu. 20-ci dəqiqədə. Maksim Medvedev, bu isə qayda pozuntusunun təkrarı idi. Vüqar Nadirov, zərbəsi alınmadı. Elnur Allahverdiyev. Out. Ansiya Golli. Namiq Yusifov, Ansiya Golli. Agolli. Devran Ayhan, sağ cinahla oynayır. Maksim Medvedev. Rəşad Sadiqovdan gözəl ötürmə Namiq Yusifov, Rauf Əliyev. Görüşdə vurulan ilk golun müəllifi Rauf sağ cinahla irəliyir. Rauf
Radomir Todorov'un pressingi var. Rauf Aliyev onu keçmeye çalışır ve keçir de. Cərbə meydan sahasına daxil oldu. Son anda Elvin Begiri təhlükəni savuşturdu ve ardınca Stanku topu uzaqlaşdırır. Nami Gülsifov ötürmədə səhvi yol verir. Topa daha yaxın Elnur Allahverdiyev məhz onun nəzarəti altında top yan xəttdən meydanı tərk etdi. Out. Qurban Qurbanov 38 yaşlı mütəxəssis görüntüdə idi. Namik, Rəşad, Lalin, qayda pozuntusu, təhlükəli oyun var idi. Elvin Bey geri cərimə zərbəsini yerinə yetirəcək. Bir qədər əvvəl Xəzər Lənkəranın ev və səfər oyunlarındakı nəticələri, daha doğrusu qələbə, çəçə və məğlubiyyətləri sizlərə çatdırdım. Bir sözlə, Xəzər Lənkəran hələ ki bu mövsüm bu arenada məğlub olmayıb. İndi növbəti sarı vərəqə Ansi Agolya göstərilir 22-ci dəqiqədə. İki dəqiqə ərzində Rövşən Əhmədov əlini iki dəfə cibinə atdı. Əvvəlcə Stilyan Stanku 20-ci dəqiqədə sarı vərəqə cəzalandı. İki dəqiqə sonra isə Ansi Agolli eyni cəzaya məruz qaldı. Cərimə zərbəsini Xəzər Lənkəran yerinə yetirəcək. Topun yanında Radomir Todorovdur. Todorovun qapı qarşısına ötürməsi. Maksim Medvedev topa toxunur və qayda pozuntusu. Qarabağ səfərdə keçirdiyi 9 oyunun 3-ündə qalib gəlib, ikisində heç-heç edib və 4 görüşdə məğlub olub. Evdə keçirdiyi 9 oyunun isə 6-sında qalib gəlib, 1-ində heç-heç edib və 2 dəfə məğlubiyyətlə üzləşib Qarabağ komandası. Bu iki klub 11-ci turda Tofiq Bəhrəmov adına Respublika stadionunda qarşı-qarşıya gəlmişdi. Həmin oyunu da İdman Azərbaycan telekanalı vasitəsilə izləmişdiniz və həmin qarşılaşmada Xəzər Lənkəranın 8 nömrəli futbolçusu Konstantin Arbanas gözəl və baxımlı qolla komandasına 3 xal qazandırmışdı. Sağ cinahda top uğrunda mübarizə. Maksim Medvedev hakimə etirazını bildirirdi. Əllə oyuna işarə edirdi. Ancaq görüş davam edir. Alan Lalin. Lalin irəliyir. Admir Teli ötürmənin qarşısını alır. Rəşad Sadiqov. Rəşad Sadiqov Rahid Əmirquliyevə keçir. Ötürməsi Rauf Əliyevə. Rauf da öz növbəsində bir rəqibi keçir. Sağ cinahla oynayır. Vüqar Nadirov topu meydanda saxlayır. Yenə Rauf Əliyev istiqamətində ötürmə. Elvin Begiri Raufun qarşısını alır və hücum yarım çıxaldı. Rahid Əmirquliyev topu uzaqlaşdırır. Nami Gülsifov. Stilyan Stanku. Cərimə zərbəsi. Rövşən Əhmədov cərimə zərbəsi təyin edir. Sağ cinahda təhlükəli ola bilər Xəzər Lənkəran üçün. Fikir verək, Qarabağın 6 futbolçusu cərimə meydançası yaxınlığındadır. Devran Ayhan da o istiqamətdədir. Cərimə zərbəsini isə Ansi Agolli yerinə yetirəcək. Albaniyalı futbolçu. 24-cü dəqiqənin son saniyələri, bir-birlik bərabərliyi var. 19-cu turun və ümumiyyətlə 2010-cu ilin sonuncu qarşılaşması. Ansi Agolli'nin ötürməsi. Alan Lalin başı ilə təhlükəni sovuşdurur. Ardınca Kamran Ağayev topu tutur və dərhal da oyuna daxil etmək istədi. Bir qədər gözlədi. İndi topu irəli vurur. Qüvvətli zərbə ilə Maksim Medvedev topu meydandan çıxarır. Rahid Əmirquliyev. Növbəti out. Qarabağ 18-ci turda Muğanı qəbul etdi. 2-0 hesabı ilə qalib gəldi. Xəzər Lənkəran isə eyni hesabla səfərdə Moiki məğub etdi. Qarabağ hazırda turnir cədvəlinin 6-cı pilləsində qərarlaşıb. Xəzər Lənkəran haqqında məlumat vermişdim. Reportajın əvvəlində keçirdiyi 18 oyundan 9-unda qalib gəlib, tən yarısında qalib gəlib, 3-ündə heç-heç edib və 6 dəfə məğlub olub Qarabağ komandası. Topların nisbəti bu oyuna qədər 19-un 12-yə idi və 30 xal toplamışdı 19-cu tura qədər.
altılı uğrunda amansız mübarizə gedir və Bakı da bu turda qalib gəldi və Qarabağla hazırda xal fərqini 2-yə endirib. 28 xal var paytaxt təmsilçisinin. Andrey Rubinsin qapı qarşısında ötürməsi. Kamran Ağayev çox sakit şəkildə topu tutdu. İrəli vurur topu. Admir Teli, Namiq Yusifov sinəsi ilə topu saxlayır. Ancaq Emeko para qaydanı pozub. Maksim Medvedev uzun ötürmə. Qarabağ komandası top əgər Qarabağlı futbolçularda olan kimi Ağdam təmsilçisi əsasən uzun ötürmələrə üstünlük verir. Bunu bu ana qədər müəyyən edirik. Müdafiə xəttində top olan kimi uzun ötürmələr istər Ansia Goli, istər Maksim Medvedev, istərsə də Admir Teli uzun ötürmələrə üstünlük verirlər və irəlidə olan Rauf Əliyevi topla təmin etməyə çalışırlar. Qapı qarşısında ötürmə, Rauf Əliyev topa istədiyi kimi toxuna bilmir. Stilyan Stanku topu uzaqlaşdırmağa çalışır, ancaq Qarabağ hələ də topa nəzarət edir. Ansia Agolli, Agolli'nin ötürməsi, Nur Allahverdiyev ötürmənin qarşısını alır. Elvin Begiri bu saniyələrdə Xəzərlənkinan topu meydanın özlərinə aid olan hissəsindən uzaqlaşdırmaqda çətinlik çəkirlər. Rauf Əliyev, Rauf topladı. Arbanas yaxşı oynadı. Ansia Golli. Todorov, Maksim Medvedev, Vugar Nadirov, Elvin Begiri top uzaqlaşdırır. Emeka Opara Xəzərlənkinan heyətində əsas oyunçulardan biri Parks bu görüşdə komandasına kömək edə bilmir zədə səbəbindən və azarkeşlər arasından oyun izləyir. Namiq Yusifov Avtandil Hacıyev Vüqar Nadirov out Xəzərlənkinan out yerinə yetirəcək. Elnur Allahverdiyev sağ cinahda topu qəbul edir. Ötürməsi cərmə meydançasına doğru. Ansi Agolli əllə oyuna işarə etdi Rövşən Əhmədov. İndi Admir Teli yan xəta hakiminə etirazını bildirirdi. Laisman bunu görməmişdi. Məsir Rövşən Əhmədov oyunu saxladı. Fərhad Vəliyev topu oyuna daxil edir. Geri gəlmişkən Berti Fox 2011-ci ildə keçirəcəyimiz ilk təlim məşq toplanışı üçün heyətləri müəyyənləşdirir və həmin heyətdə Fərhad Vəliyevin adı yoxdur. Çox maraqlı bir məlumat. Qapçılardan Kamran Ağayev, Bakının qapçısı Aqil Məmmədov və Abşeronun gənc qalkiperi Andrey Popovic heyətə cəlb olunub. Yanvarın 27-si, fevralın 10 aralığında Dubai'de keçiriləcək təlim məşq toplanışı üçün. Ancaq Fərhad Vəliyev mətbuata müsahibəsində bildirib ki, bunu çox anlayışla qarşılayır. Ancaq öz üzərində yenə işləyəcək, bütün diqqəti məşqlərə yönəldəcək və yenidən milli komandanın heyətinə çağırılmağı istəyir, heyətə cəlb olunmağı istəyir. Ancaq bir ifadə də işlədib, Fərhad Vəliyev qapçıların məhz yerli olmasını çox istəyir. Fərhad Vəliyev təbii ki, özünü nəzərdə tutmayıb müsahibəsində, mətbuata müsahibəsində ümumiyyətlə yerli qapçılara üstünlük verilməsini istəyir. Yeri gəlmişkən həmin heyətdə Xəzərlənkinanın 3, Qarabağın 4 futbolçusunun olduğunu görürük. Elnur Allahverdiyev, Kamran Ağayev və Rahid Əmir Quliyev. Qarabağın heyətində isə Samir Abbasov, Elvin Məmmədov, Vüqar Nadirov və Rauf Əliyev həmin heyətə cəlb edilib. Ansi Agolli, Stanku, Agolli. Admir Teli topu uzaqlaşdırır. Elvin Begiri, Elnur Allahverdiyevə qarşı çobud oyun və Rövşən Əhmədov görüşü saxlayır. Bir qədər gözlədi Rövşən Əhmədov, topun Xəzərlənkinanlı futbolçularda olub-olmamasını gözlədi. Ancaq Qarabağ topu ələ keçirən kimi qayda pozuntusunu qeydə aldı referi. Cərmə zərbəsini Adrian Iordaçi yerinə yetirdi. Qeyri-dəqiq ötürmə Maksim Medvedev. Təhlükəli oyun.